Herkese salam. Dim toplusunun 2025-ci il toplu kitabından davam gəlmə mərhələləri mövzusunda olan sualların izahını verəcəm. Başlayaq. Birinci sualda deyir, yerin geoloji inkişaf tarixində baş verən qədim dağ əmələ gəlmə mərhələləri. A-da Arxeidəyə bir dağ əmələ gəlmə mərhələsi yoxdur. B-də Alp cavan qırışıqlıqdır. C-də Neogen antropogen deyə bir qırışıqlıq yoxdur. D-də Alp qırışıqlığı cavandır. Cavab Y bəndidir. Baykal, Kaledon, Hetsin qədim qırışıqlıqdır. Paleozoya əhatə edir. İkinci sual. Alp dağ əmələ gəlməsinin baş verdiyi geoloji dövrlər. Alp dağ əmələ gəlməsi baş verib Kaynozoy erasının paleogen, neogen, antropogen dövrlərində. Cavab C-dir. Üçüncü sual. Alp dağ əmələ gəlməsində yaranan dağlar. Biz seçməliyik. Alp dağ əmələ gəlməsi deyirsə cavan dağları. Apalat, Skandinaviya, Kaledon, Hetsin qırışıqlığına malik qədim dağlardır. Kap, Ural həmçinin qədim dağlardır. Kaledon, Hetsin. C variantında Tian Shan qədimdir. Yenidən fəallaşmaya məruz qalıb. Həmçinin də Sayan dağları, həmçinin də Böyük Su ayrıcı dağları. D variantında Ural, Apalat qədimdir. Cavab Y bəndidir. Karpat, Atlas, Pamir, Ant dağları hər biri cavan dağlardır. Alp qırışıqlığında mövcud olan dağlardır. Dördüncü sual. Kopet dağ silsiləsinin fəal seysmikliyi bağlıdır. Nəyə görə deyir Kopet dağ fəaldır? Çünki bu dağ cavandır. Alp qırışıqlığı dövründə yaranıb. Cavab B-dir. Beşinci sual. Yenidən fəallaşmış qədim dağ sistemləri. Deməli, 3 dənə dağ var. Tian Shan, Altay və Sayan. Bu 3 dağ əslində qədimdir, lakin müasir dövrdə tektonik qalxmaya məruz qalıb. Ona görə də yenidən fəallaşmış dağlar hesab olunurlar. Cavab B. Tian Shan, Altay, Sayan. Altıncı sualda bizdən Apalat və Kordilyer dağlarının müqayisəsini istəyir. Materikin ən hündür nöqtəsi buradadır. Ən hündür nöqtə Şimali Amerikanın, hər iki dağ Şimali Amerikadadır. Apalat qədim dağdır. Kordilyer də böyük bir hissəsi mezozoydur, amma qərb hissəsi cavandır. Sakit okeanla konvergent zonada olan. Materikin ən hündür nöqtəsi Kordilyerdə McKinley 6194 metr. Apalatda Mitchell 2037 metr. Ən hündür nöqtə əlbəttə ki McKinley'dir, Denali zirvəsi. İkinci sual. Okean sahillərinə paralel olaraq yerləşirlər. Bəli, hər ikisinə aiddir bu xüsusiyyət. İçini ortaya yazırıq. Kordilyer dağları Sakit okeanla sərhəddə meridian istiqamətdə uzanır. Apalat isə Atlantik okeanla sərhəddə meridian istiqamətdə uzanır. Deməli, 2 hər ikisinə getdi. 3. Geosinkronun 4-cü mərhələsinə uyğun gəlir. 4-cü mərhələ qədim dağlardır. 3-cü mərhələ cavan dağlardır. 4-cü mərhələ qədim dağlardır. Ona görə 3 gedir Apalata. Kaledon Hetsində də Apalata. Qar xəttindən yuxarıda yerləşən, hündürlüyü daha çox olandır. Cavan dağdır. Bu gedir Kordilyerə. Qərb hissəsi cavandır. Qədim dağlardır. Qədim dağ Apalat, Kaledon Hetsin qırışıqlığı. 2 yarımkürədə yerləşən, bu da gedir hər ikisinə. Çünki bu dağları nə Greenwich kəsir, nə də ekvator xətti kəsir. Ona görə də ortaya gedir. 1-ə 3, 5, 2-yə 1, 4, 3-ə 2, 6. Cavab Y bəndi. 7-ci sual. Tian Shan, Altay, Sayan dağlarının qədim olmağına baxmayaraq hündür olmalarının səbəbi odur ki, bu dağlar Alp qırışıqlığında cavanlaşmaya məruz qalıb. Yəni tektonik qalxmaya məruz qalıb, yenidən fəallaşıb. Cavab A bəndidir. Yəni bu 3 dağ istisnadır. Əgər hardasa eşitsəniz ki, bütün qədim dağlarda seysmik proseslər zəifdir, baş vermir. Bu fikir yanlışdır. 3 dənə dağ istisnadır ki, bu dağlar yenidən fəallaşmaya məruz qaldıqları üçün əslində qədimdirlər, yenidən fəallaşmağa, cavanlaşmaya məruz qalırlar. Ona görə burada seysmik hərəkətlər baş verir. 8-ci sualda da yenə həmin şeydir. Tian Shan dağlarının geoloji cəhətdən yenə qədim olmağına baxmayaraq niyə seysmik hərəkətlər baş verir? Alp dağ əmələ gəlməsinə yenidən fəallaşmaya məruz qaldığı üçün. 9-cu sual. Mezozoy erasında yaranan dağlar. Skandinaviya, Kaledon, Hetsin, Atlas dağları Alp qırışıqlığına malik cavan dağlardır. Ant dağları Alp qırışıqlığı cavan dağ, Skandinaviya, Kaledon, Hetsin qırışıqlığına malik qədim dağlardır. Qafqaz dağları cavan dağlardır. Kordilyer böyük bir hissəsi mezozoy, qərb hissəsi isə Alp qırışıqlığıdır. Burada cavab Verxoyanski, Çerski olacaq. Burada da yenə Pamir, Karpat ikisi də cavan dağdır. Verxoyanski, Çerski mezozoy qırışıqlığına malik olan qədim dağlardır. 10-cu sual. Kaledon Hetsin dağ əmələ gəlməsinin mərhələlərini əhatə etdiyi geoloji era. Kaledon Hetsin əhatə edir Paleozoyu.
Ümumiyyətlə qədim qırışıqlıqlar paleozoya əhatə edir. Baykal qırışıqlığı paleozoyun, Kembriy-Ordovik dövrlərini və kriptozoy, daha doğrusu proterozoy. Kaledon paleozoy erasının Silur-Devon dövrlərini, Hetsin isə daş kömür və Perm dövrlərini əhatə edir. Cavab B-dir. Paleozoy. 11. Hansı dağ silsilələri Alp qırışıqlığı zamanı əmələ gəlmişdi? Burada cavab elə A-dır. Krım, Kopet dağ, Ant, Atlas dağları. Hər biri cavan dağlardır. B-də Tian-Şan qədimdir. Apalats qədimdir. Altay da həmçinin yenidən fəallaşmaya məruz qalanlardır. C-də Ural qədim, Skandinaviya qədim. D-də Altay yenə getdi. Kap, Apalats getdi. Y-də Ural, Kap dağları getdi. Cavab A bəndi. 12-ci sual. Alp dağlarına aid olan xüsusiyyətləri bizdən istəyir. Alp dağları Avropadadır. Qərbi Avropanın ən hündür nöqtəsi buradadır. Mont Blanc 4807 metr. Bir də deyir ki, qədim dağlardır. Xeyr, Alp qırışıqlığına malik cavan dağlardır. Alp dağları. Alp Himalay qurşağındadır. Birinci fikir yanlışdır. Qədim dağ deyil. Kaynazoy erasında əmələ gəlib. Bəli, Alp qırışıqlığıdır. Kaynazoydur. Cavan dağlardır. İkinci fikri götürürük. Baykal qırışıqlığı xeyr. Baykal ən qədim qırışıqlıqdır. Bu fikir olmaz. Qərbi Avropanın ən uca zirvəsi bəli, Mont Blanc 4-də doğrudur. Atlantik və Şimal buzlu okeanları arasında su ayrıcıdır. Bu fikir yanlışdır. Dağ turizmi bəli. Burada İsveçrə, İtaliya, Avstriya kimi ölkələrin ərazisinə düşür. Cavab 2, 4, 6. Üçüncü sual. Geoloji ardıcıllığı tamamlayın deyir. Alp qırışıqlığı Kaynazoy, yəni Alp qırışıqlığına malik biz cavan dağ tapmalıyıq. Kap dağları qədimdir, Apalats qədimdir. Baxaq, Mezozoy. Mezozoy Kimmer qırışıqlığıdır da, Baykal qırışıqlığı deyil. Cavab qaldı A və Y. 3-də Kaledon, Skandinaviya. Kaledon hansı dövrdür? Paleozoy. Deməli, cavab Y-dir. 14-cü sual. Rəqəmlərlə göstərilən dağ sistemlərinin qırışıqlığı mərhələlərini müəyyən edin. Birinci dağ Verxoyanski, Çerski, bu Mezozoy qırışıqlığıdır. Mezozoy, yəni Kimmer. A getdi, B getdi. İkinci dağ böyük su ayrıcıdır. Kaledon Hetsin, Avstraliyada qədim dağdır. Kaledon Hetsin. Üçüncü dağ isə Atlas dağlardır. Məlum məsələ, Alp Himalayın başlanğıcı hesab olunur və cavan dağlardır. Cavab D bəndidir. 15-ci sual. Doğru sıraları müəyyən edin. 1. Verxoyanski, Avrasiya, Mezozoy, Kimmer. Bu fikir doğrudur. Verxoyanski, Çerski, Sxoti, Alen, Kunlun. Bunlar Mezozoy, Kimmer qırışıqlığıdır və Avrasiyada yerləşir. Bəli. Apalats dağları Şimali Amerika, Kaynazoy. Xeyr, Apalats Kaynazoy deyil. Apalats Kaledon Hetsin qırışıqlığına malik qədim dağlardır. İkiləri çıxırıq. 3-də Atlas dağlarını Paleozoy verir bizə. Xeyr, Atlas dağları Kaynazoydur, Alp qırışıqlığıdır. 3 də yanlışdır. 3-ləri də çıxırıq. 4-də Ant dağları Cənubi Amerika, Paleozoy. Xeyr, Ant dağları Kaynazoydur. Cavan dağlardır. 4-ü də çıxırıq. 5 Pamir, Avrasiya, Kaynazoy, Alp qırışıqlığı. Bəli, doğrudur. Cavab 1-5. Düzgün ardıcıllıq yenə Paleozoy, Kaledon, Altay, Afrika. Bu fikir yanlışdır. Çünki Altay dağları Avrasiyadadır, Asiyadadır, Afrikada deyil. Paleozoy, Hetsin, Ural, Avrasiya. Ural düzdür, Kaledon Hetsindir və Paleozoy doğrudur. Apalats, Mezozoy Kimmeri deyil. Xeyr, Kaledon Hetsindir. Üçüncü fikirdə yanlışdır. Alp, Kaynazoy, Atlas, Afrika bu fikir doğrudur. Atlas dağları cavan dağlardır, Kaynazoydur. Mezozoy, Ant, xeyr, Ant dağları Mezozoy qırışıqlığında yerləşmir. Ant dağları Alp qırışıqlığına malik cavan dağlardır. Cavab 2-4. B bəndi. 17. Xəritə sxemə əsasən AB xətti üzrə coğrafi obyektlərin geoloji yaşını müəyyən edin. A nöqtəsində Verxoyanski silsiləsi ola bilər. Verxoyanski, Çerski ola bilər. Rusiyada Mezozoy qırışıqlığına malikdir. Orta Sibir ola bilməz. Orta Sibiri çıxırıq. Qərbi Sibirdə bu hissələrdədir. Qərbi Sibir buradadır, Orta Sibir buradadır. Ola bilməz. Deməli, Çerski ola bilər. Verxoyanski də ola bilər. Hər ikisi Mezozoydur. Sonra oradan aşağıda
Tian Shan dağları gəlir. Baykal ətrafı dağlar bu hissələrdədir. Tian Shan dağları gəlir. Tian Shan dağları Paleozoydur. Burada isə belin olduğu yerdə Pamir dağları var. Bəli. Cavab B-dir. Cavan dağlardır, Kaynozoydur. 18. AB xətti üzrə yenə coğrafi obyektlərin geoloji yaşını deyir, müəyyən edin. A nöqtəsində Çin ərazisində olan böyük Xinqan dağları ola bilər. Paleozoy. B-də isə Ural dağları, Avropa ilə Asiyanın sərhədində. Kaledon Hersin qırşığına malik Ural dağlar, Paleozoy. Bu hissələrdə isə Altay dağları və AB xətti üzrə rast gəlinir. Cavab A-dır. Xəritə sxemə əsasən 19-cu sual. Qədim dağları müəyyən edin. Birinci dağlar Apalats dağlarıdır. Ən hündür zirvəsi Mitseldir, 2037. İkinci dağlar Ant dağlarıdır. Ən hündür zirvəsi Aconcagua, 6960 metrdir. Üçüncü dağlar Skandinaviya dağlarıdır, qədim dağlardır. Qalxapicində ən hündür zirvəsi. Dördüncü dağlar Atlas dağlarıdır, cavan dağlardır. Tubkaldır ən hündür zirvəsi. Beşinci dağlar Alp dağlarıdır, cavan dağlardır. Ən hündür zirvəsi Mont Blanc zirvəsidir. Altıncı dağlarsa qədim dağlardır, Afrikanın cənubunda. Əjdaha Kap dağları qədim dağlardır. Bizdən qədim dağları deyirsə 1 qədim dağ olacaq, 3 Skandinaviya qədim dağdır və 6 qədim dağlardır. 20-ci sual. Cavan dağları bizdən istəyir. Burada bir rəqəmi Ural dağlarıdır. Ural dağları qədimdir. 2 rəqəmi Himalay dağları cavandır. İçini götürürük. 3 rəqəmi Skandinaviya qədimdir. Götürmürük. 4 əjdaha dağları qədim dağlardır. Götürmürük. 5 rəqəmi Ant dağlardır. Cavandır. Bəli, Alp qırışıqlıqdır. Götürürük. 6 rəqəmi Atlas dağlardır. Cavan dağlardır. Götürürük. Cavab 2, 5, 6. Kaledon Hersin qırışıqlığında yaranan qədim dağları bizdən istəyir. 2 Himalay dağlardır. Cavandır. Olmaz. 4 Atlas dağlardır, cavandır, olmaz. 5 Ant dağlardır, cavandır, olmaz. Deməli cavab olur 1 Ural dağları, 3 Böyük Sayırıcı dağları və 6 Apalats dağları. Kaledon Hersin qırışıqlığına malik qədim dağlardır. Uyğunluq pozulmuşdur. 1 Kunlun Alp qırışıqlığı verib bizə, xeyr. Kunlun Alp qırışıqlığında deyil. Kunlun Tibet Mezozoydadır. Birinci fikir səhvdir. Elə biri götürürük. Pozulmuşdur deyir bizdən. İkinci, Qayalı dağlar Kordilyer dağlarının şərq hissəsidir. Mezozoy Çinmeri, bəli. İkinci fikir düppədüzdür. Götürmürük ona görə də. Üçüncü, Böyük Xinqan dağları Çində, Kaledon Hersin Paleozoy. Bu da düzdür. Orta Sibir, Kaledon Proterozoy. Orta Sibir, Kaledon Proterozoy, xeyr. Yanlış fikirdir. 4 səhvdir. 5-də də deyir ki, Apalats dağları Kaledon Arxey, xeyr, ümumiyyətlə Arxey Proterozoy dövrünə aid dağlar yoxdur. Baykal qırışıqlığıdır. Ən qədim qırışıqlıq Baykal qırışıqlığıdır. Zabaykale, Pribaykale Rusiyada. Deməli, cavab oldu 1, 4, 5-də yanlışdır. Apalats Kaledon Hersində, Arxey deyil. Uyğunluq gözlənilib. Atlas dağları Kaynozoy Alp düppədüzdür. Cavan dağlardır. Verxoyanski Mezozoy Kimmeri. Bu da doğrudur. Verxoyanski Çerski Mezozoydur. Apalats Kaledon Hersin Paleozoy. Bu da doğrudur. Apalats dağları Kaledon Hersində. Çin Koreya Proterozoy, xeyr. Bax, burada səhv yazılıb 4-cü. Bir də Kunlun Arxey deyil. Ümumiyyətlə Arxey dövründə dağlar yoxdur bizdə. Ona görə cavab olur 1, 2, 3. 24-də düzgün ardıcıllığın verildiyi sıraları bizdən istəyir. 3-cü mərhələ, 4-cü mərhələ. Yadda saxlayaq ki, 3-cü mərhələdə bütün cavan dağları götürəcəyik. 4-cü mərhələdə isə bütün qədim dağları götürəcəyik. Kopet dağ cavan dağlardır. 3-cü mərhələ. Bu fikir doğrudur. Apalats qədim dağlardır. 1-ci mərhələ. Xeyr, qədim dağlar aiddir 4-cü mərhələyə. Ant dağları cavan, 4-cü mərhələ, xeyr. 3-cü mərhələ olmalı idi, səhvdir. Qafqaz dağları cavandır, düzdür. 3-cü mərhələdir, düzdür. Atlas dağları qədim dağlar deyil, cavan dağlardır. Ural dağları qədimdir, 4-cü mərhələ, bəli. Deməli, cavab olur 1, 4, 6. 25. Düzgün verilmədiyi sıralar deyil bu dəfə bizdən. İstəyir. Atlas cavan dağlardır, bəli. 3-cü mərhələdədir, bəli. Düppədüz yazılıb. Ona görə götürmürük biri.
Altay qədim dağlardır. Qədim dağlar 3-cü mərhələdədir. Daha doğrusu 4-cü mərhələdədir. 2-ci mərhələdə deyil. Ona görə bu fikir yanlışdır. Ona görə içini götürürük yanlış olduğu üçün. Buraya yazaq. İçini götürürük. 3-də Piriney Cavan dağlardır. Bəli, 3-cü mərhələdədir. Bəli. 3-ü düz yazıblar. Skandinaviya Cavan dağlar deyil. Qədim dağlardır. Ona görə 4-ü götürürük və qədim olduğuna görə 4-cü mərhələ. Bu hissəni düz yazıblar. Lakin cavan olmağını səhv yazıblar. Dekan yaylası qədim 4-cü mərhələ. Bu fikir də doğrudur. Dekan yaylası qədimdir. 4-cü mərhələdədir. Kordilyer cavan 1-ci mərhələdədir. Xeyr. Bir də 6 yanlışdır. 2, 4, 6. 26. Paleozoy erasındakı qırışıqlıqlara aid olmayan dağ sistemlərini müəyyən edin. Yəni, Kaledon Hetsin Mezozoya aid olmayanı soruşur bizdən. Daha doğrusu, Kaledon Hetsin. Baykal Kaledon Hetsinə aid olmayanı bizdən soruşur. Yəni, cavan dağları soruşur da bir sözlə. Burada 2 Ural dağlarıdır, qədimdir. 4 Əcdaha dağlarıdır, qədimdir. 6 Böyük Suarcıdır, qədimdir. Biz burada götürəcəyik cavan dağlardan 5, 3, 1. Bir Kordilyer dağları, 3 Ant dağları, bir də 5 Atlas dağları. Cavan dağlardır. 1, 3, 5. 27. Paleozoy və Kaynozoy eralarında baş verən coğrafi hadisələr. 1 Paleozoy, 2 Kaynozoy. Appalas və Ural dağları əmələ gəlmişdir. Paleozoyda qədim dağlardır. Son buzlaşma baş vermişdi. 4-cü dövr buzlaşma sondadır, ən axırda, Kaynozoyda. Hetsin qırışıqlığı, Kaledon Hetsin əlbəttə ki, Paleozoydadır. Verxoyanski-Çerski kolunun bu Mezozoya aiddir. Heç birində yoxdur. Ona görə D-ni heç birinə aid eləmirik. Alp dağı əmələ gəlməsi isə Kaynozoydur. Məlum məsələ. Cavan qırışıqlıq, Alp qırışıqlıq. 1-ə AC, 2-ə BY. 28. Kimmeri qırışıqlığının baş verməsi. Kimmeri Mezozoy Kimmeridir. Mezozoya aiddir. Tetis okeanının qapanması bu ən sonda baş verib. Kaynozoya aiddir. Sxoti-Alin və Verxoyanski-Çerski dağları əlbəttə ki, Mezozoydur. C. 2-yə aiddir. Pangeya qurusunun parçalaması D. Paleozoyda baş vermişdi bu. Pangeya qurusu Lavrasiya və Gondvanaya parçalanmışdı. Gondvana materikində buzlaşma baş verməsi Gondvana materikində ümumiyyətlə buzlaşma baş verməyib. Buzlaşma Lavrasiyada olub. Ona görə Y heç birinə getmir. 29. Uyğunluğu müəyyən edin. Dağ əmələ gəlmə mərhələsi, coğrafi obyektlər. Böyük Xinqan, Böyük Sarıcı qədim dağlardır. Kaledon Hetsindir. 1-ə A. Sxoti-Alin Mezozoy Kimmeridir. 2-yə B. Qayalı dağlar Mezozoydur. Kordilyerin qayalı hissəsi. And və Atlas dağları cavan dağlardır. Seismik ərazidə yerləşir. Pamir və Karpat dağlardır. Yenə cavan dağlardır. 1-ə A, 2-yə B, 3-ə D, Y.